Oldu, mən bu günləri indi mediatordan da deyim, xahiş edeyim ki, bu gün Əvəz Zeynalın orada bir çıxışı vardı, Qurban bəyim ona da göndərmişdi. Ki Həqiqətən yox o idi. Ramiz çıxışından sonra Mehdiyev onun qələmini baxdılar. qırmış. Ona demişdilər ki, əvvəl Zeynalın üzünə dur. Sən Mehdiyevlə görüşdürək. Verməyə. Bir maraqlı ifadə yazmışdı. Bir maraqlı ifadə yazmışdı. Mən onu sizin diqqətinizə çatdıracağım və başlayacağım. Çox önəmli bir söhbət, əziz tamaşaçılar. Beğenin, paylaşın, demirəm. Can alıcı söhbətdir. Eynullah Fethullahevin Əvəz Zeynallı ilə davası deyil bu. Əsla və əsla deyil. Tamam, fərqli bir şeydir. Biz onun cavabını verməyə çalışacağıq. Mənə bir dostum yazdı ki, bu hücum ideoloji hücumdur. Şərə xidmət edənlərin haqqa xidmət edənlərə qarşı hücumudur. Bax, belə qiymətləndirirəm. Və bizim burada müəyyən başlıqlar da götürmüşəm. Deməli, Eynullah paylaşımında qeyd edib ki, o dostlarını satmır. Əslində, Eynullah bununla Rasim Məmmədovu qəsd etməyib. Eynullah dostu saydığı Eldar Mahmudovu qəsd edərək mesaj verib ki, onu satmayıb. Eynullah kimi satmayıb ki? Özünü satıb, özünü. Əlkərimin bir şeiri var, deyir, qaytar ana borcunu, o borc sənin özünsən, özünü qaytar, deyir. Eynullah özünü satıb, əziz tamaşaçılar. Necə satıb? Mən onun mana bu manifestini burada danışacağım. Mənə, taleyimə belə düşür. Mən Tanrının və Azərbaycanın ən xoşbəxt adamlarından biriyəm. Bilirsiniz niyə? Mənə Tanrı Azərbaycanda son 10 ildə Son on. O əvvəllər də olub. Çox olub. Əvvəllərdə mənim anam deyir ki, bu Əvəzin bələyi odla bələnib. Mənim bələyim həqiqətən odla bələnib. Tanrı mütəmadi olaraq belə lakmus kağızı kimi mənə göstərir bəzi şeyləri. Mən həbs olunanda gördüm. Yeri gəlmiş ki, 2011-ci ildə məni necə həbs eləmişdilərsə, eyni ssenaridir. Eynisi, heç bir fərqi yox. Eynullah O deputat haqqında demişdi ki, mən bilmirəm onun qələmini niyə qırdılar Əvəzin üzünə qoymaqla. İndi mən bilmirəm Eynullah Fethullahevin qələmini niyə qırdılar. Zaten bu bədbəxtin qələmi qırıqdır. İndiki dostu Mirşahin o vaxt yadımızdadır mı həbs olunanda biz onu müdafiə edəndə yazırdı. Bədbəxt adam filmi çəkmişdi. Bir agent sifətində bədbəxt adam. Yanlış idim, yanlış deyildi. Biz o zaman Eynullah Qarabağ gündəliklərini yazanda biz hesab soruşurduq gündəlik Azərbaycan qəzetindən. Bir Şahvələdə görə mən keçdim o zaman. Bir Şahvələdə görə. Şahvələdin baş redaktoruydu. Şahvələd onu müdafiə elədi. Cəmiyyət ona görə müdafiə elədi. Yoxsa bu yaramazı kimsə müdafiə eləməzdi. Nə baş verir əziz tamaşaçılar? Niyə xoşbəxt adamım? Bax zaman-zaman həbsxanada mən bu cəmiyyəti gördüm. 2018-də bir günlük həbsim oldu, bilirsiniz, polis, Binəqədi polisinin və Binəqədi icra hakimiyyətinin şərinə məruz qalmışdım onda. Bir gün onda gördüm. Mübariz Mənsimovla, əslində hadisələrin bəziləri bu hadisənin kökü həm də oradadır. Mübariz Mənsimovla, müsahibədən mən bunu gördüm və mən bugün gördüm bunu, dünən gördüm. Əlində qələbə düşənləri gördüm. Allah içində nə boyda xınç daşıdıqlarını gördüm. Başınıza dönün, qurban olun. Bu xınç sizi öldürəcək. Bu kin, bu paxıllıq, bu həsəd sizi öldürə bilər. Onu gördüm. Fürsətdən istifadə eləyən, eləməyən. Mən dünən bizim indi çox hörmətli Ərəstun müəllimi oxudum. Ərəstun müəllimin deməli statusunda mən onu sizin diqqətinizə çatdırım. Ərəstun Oruçlunun statusunu, əziz tamaşaçılar, önəmlidir. Biz dünən axşam Ərəstun müəllimlə bir müsahibə elədik. Parlaq bir müsahibə oldu. Mən Ərəstun müəllimi təbrik edirəm. Ərəstun müəllim Azərbaycanın ən dəyərli ekspertlərindən, analitiklərindən biridir. Ərəstun müəllim elə gecə ilə yazıb ki, Əvəz bəy Zeynallıya qarşı başlanılan kompromat hücumuna görə dırnaqda. Kompromatdır mı? Deyəcəm, darıxmayın. Nə olub, necə olub söhbət, səs yazısı necə olub, mən necə göndərmişəm. İndi onu hardan əldə edib, mən bilirəm təxminən hardan əldə edib o səs yazısını.
O haqda da danışacağam. Və bu gün Heynullah Fətullayev, əgər vicdan yoxdur, abırz da yoxdur, həya olarmı, o da yoxdur. Peşəkarlıq deyilən bir nəsnədən bu boyda varsa, günün sonuna qədər Heynullah Fətullayev Əvəz Zeynalıdan üzr istəməlidir. O üzrünü də publik verməlidir. Zatən onu mən bu günlə defilə dəvət edəcək. Bizim planımızda var idi. Çünki mən Heynullahın xarici səfərlərə filanlara, Ukraynaya gedişini, nə bilim, Zabuxa gedişini, indi onu polkovnik aparıb, çamadanda aparıblar, onu bilmirəm necə aparıblar, hansı şəraitdə, üzü üstəmi, dal üstəmi, necə aparıblar, mən onu bilmirəm. Amma mən təqdir eləmişim. Mən təqdir eləmişəm ki, Azərbaycan jurnalisti gedib, biz də olsaq, keşke biz də gedə biləydik, onun da səbəbləri haqqında danışacaq. Ərəstu mənim deyək ki, Əvəz bəy Zeynalliyə qarşı başladılan kompromat hücumuna görə özümü günahkar hiss etdim. Çünki onunla olan son iki müsahibəmiz, xüsusilə də dünənki tərtər qətliyamını törətmiş cinayətkar kətənin siyasi hakimiyyətdəki havadarlarının səbir kasasını daşırdı. Amma necə deyərlər, hər ziyanın bir xeyri də var. Kompromat uzun müddət mənə rahatlıq verməyən tərtər qətliyamının siyasi hakimiyyətdəki təşkilatçı kimdir sualının cavabını tam açdı. Kompromatlardan da adam kimi istifadə edə bilmirlərmiş. İndi qaldı kimin pensiya və səhhəti ilə istifaya gedəcəyini bağlamaq, görmək və izləmək. Bəyərin paylaşın, əziz tamaşaçılar. Heynullah hakimiyyətin tulasıdır. Yazmayın belə. Heynullah tula deyil axı. Allah bəralarını tez versin. Amin, inşallah. Yazmayın. Yazmayın, təhqir eləməyə ehtiyac yoxdur. Zaten biz verir, bax, bizim efirdə Eynullah'dan danışıran var mı fotosu? Yoxdur fotosu. Adam yoxdur çünki. Və əslində nə baş verir? Mən geniş şəkildə toxunacağım və niyə gecə canlı yayına çıxmadım? Elə Ərəstun müəllimlə müsahibədən dərhal sonra evə tələsirdim. Qonaqlarımız vardı. Mənlə bir çatar çatmaz, bir də baxdım mənə. Göndərməyə başladılar. Allah Allah, aldım, baxdım. Sən demə, bu yaramaz. Yaramaz. Səhər saatlarından, gün ortadan yazıb tökülmüş. Yəni, bir jurnalist var, filan hədə qorxu gəlib, sonra yazıb ki, vaxt verirəm, açıqlaması, aydınlıq gətirməsə, səs yazısı yayacağım. Sonra da yayıb. Ah, Əvəz Zeynalının səsini yayıb. Əvəz Zeynalının səsinlə bu adam bir stəkanda fırtına eləmək istəyib. Əslində, özünü satıb bu adam o zamanki deputat kim? Necə ki, o zamanki deputatın Ramiz Mehdiyevə və Əli Həsənova çıxışı yox idi. Ramiz Mehdiyev onun qələmini qırmışdı. Ona demişdilər ki, Əvəz Zeynalın üzünə dur, səni Mehdiyevlə görüşdürək. İndi bu adamın, bilmirəm, bəziləri deyir, pulu kəsilib, bəziləri deyir, bilmirəm, kiminsə məlumatı varmı? Bu adam Fuad Ələsgərovun o zaman nökəri idi. Bu Fuad Ələsgərovun patronajlığında işləyirdi. İndi bu qlobal media deyə bir struktur varmı? Oxu az, muxu az, bunlar ayıb olsun reporta. Reporta ayıb olsun. Gerçəkdən mən reportu Azərbaycanın peşəkar informasiya portallarından biri bilirdim. Ayıb olsun. Ayıb olsun sizə. Rövnəq Abdullayevin, Anar Əlizadənin hıncını mı məndən çıxırsınız? Qlobal media. Mən o uydurma bir reportaj kimi bir şey hazırlayıblar. Məni sevməyənlər də dərhal onu verir və valla mən bu cəmiyyətə yenə təşəkkür edirəm. Mən axşam reaksiyalara baxdım. Dostlar göndərdilər. Mən sizə minnətdaram, Azərbaycan xalqı. Mən sizə minnətdaram, Xural sevərlər. Yüzlərlə, minlərlə tamaşası dinləmişik Xuralda. Və Xural TV hər kəs üçün qapısı açıq olur. Onlarla adam mənə zəng edib, əvəz mənim, xərci nədir? Siz şəhid ailələrindən pul alan alçaqlar, siz, Heynullah, ildə 1 milyon vergi borcum, vergi dövriyən var deyən nadan, sənə dövriyəni kim yaradır? Necə alırsan o pulları, deyəcəm. Yəni, mən Mübariz Mənsimov işində də, digər işlərdə də, məxsusən həbsdən sonra dinç yanaşı, yaşama prinsipini rəhbər tutdum. Məxsusən jurnalist qaynaq.
Eyni ilə 2011-ci ildəki haldayam. Bəzi adamlar var ki, baxaram, ay Allah, bunun mənlə bunun çox yaxşı münasibət var axı. Adam yazır, yox, ey, bu Əvəz Zeynallı odur. Nəyin? Bilmədim, çoxun dadını, familiyasınıca eləməyə deyilir. Frankes deyirəm, valla tanımıram. A, filan, apada işləyir. A, son vaxtlar Kəmaləddini vururuq. Bəlkə Vüsalə xanımın bir dərdi var orada. Bilmirəm yəni. Vüsaləyə mən həmişə hörmət eləmişəm. İndi bütün bu məsələlərin hamısı niyə qaynaqlanır, nədən qaynaqlanır? Valla, Dövlət Gömrük Komitəsinin generallarını bir tərəfdən, Müdafiə Nazirliyinin generalları bir tərəfdən, Xanlar Vəliyev adlı imperiya ayrı bir tərəfdən, Tərtər hadisəsi, Nardaran məhbusları, Tovuz məhbusları, Tərtər məhbusları, Gəncə məhbusları. Kim həbs olunub biz onun yanında olmuşuq? Bu redaksiya, onların olub. Çox sağ olsunlar, çoxu da deyirlər, baxıram. Biz gəldik, Əvəz müəllim bizdən pul istəmədi, Əvəz müəllim bizə təmənnasız. Olmuyub, əziz tamaşaçılar. Biri 2011-ci ildə demişdi. İndi də 2022-ci ildir. 11 il aradan sonra eyni yaramazlığı və şərəfsizliyi eləyirlər mənə qarşı. Kablokunun tıqqıltısından başqa heç nə düşməmişdi o səs yazısına. Mərdliyi və kişiliyi çatmadı ki, 50 dəfə durub desin ki, mən Əvəz Zeynallıya qarşı səhv eləmişəm. Hamısı deyəcək onu. Haqsızlıq eləmişəm. Mənə öyrədiblər. Mənə eləsən o öyrədir. Mən Ramiz Mehdiyev öyrədir. Deyəcəklər. Bu da deyəcək. Bu. Şərin eynullası. Nadanlığın eynullası. Rəzalətin eynullası. Rasim Məmmədov deyilən bir adamdır. Rasim Məmmədov kimdir? Baku Steel kampaniyanın rəhbərlərindən biridir. Azərbaycanda metallurgiya sənayesinin birini qıran, milli iş adamlarını sıradan çıxaran, Ramiz Mehdiyevin əlində vasitə olan adamlardan biridir. Əsas adamlarından biridir. Oğlunun adını Ramiz qoyub o həddə. Ramiz Mehdiyevin evinin bazarlığını daşıyıb o həddə. Və bu adam mediada, məxsusən mənim dostlarımı məhkəməyə verib. Və Ramiz Mehdiyevdən dolayı hər zaman bu adamın üstünə yetmişəm. Çünki Ramiz Mehdiyev harada var, orada şər var. Orada nadanlıq var. Orada antimillilik var. Orada vətənə xəyanət var. Orada dövlətə xəyanət var. Və Ramiz Mehdiyevin adımla bağlı olduğuna görə mən bu adamın üzərinə getmişəm. Həmişə peşman da deyiləm. Yenə gedəcəm. Bu hadisələrin içərisində əziz tamaşaçılar. Mən bilirəm, mənə çoxlu mediadan da zəng ediblər. Hər kəsə də demişəm, hə. Və demişəm ki, açıqlamamı səhər verəcəm. İstədim, elə xırda bir açıqlama verim. İstədim, ümumiyyətlə, bax, danışmayım. Danışılmayacaq qədər haqqında önəmsiz bir məsələdir. Yəni, haqqında fikir bildirməyəcək dərəcədə. Amma bu eynulladır. Eynulladır. Bu, suda gedəndə qurban olun. Mənim də əlimdən tut. Məni də suyu keçir deyib, çayın ortasında iğnəsini vuran eynulladı. Bu adamlara, mən bilmirəm, deyirsən, Mirşahin də, hörmətli Mirşahin həzrətləri də, bu eynullanın şərullah mı demişdilər, onun yazılarını, bu yazısını götürüb paylaşıb eləyib, bilmirəm. O da yəqin ki, sevinər. Amma bu peşəkarlıq deyil ki, dostlar. Eylula getdi Şuşada işdi piyan oldu, sərxoş oldu. Və mən Eylullanın, dedim ki, bu belə şeyləri, doğru da hesab eləmədim, yaymadım, haqqında danışmadım da. İndi də elə hesab eləyirəm ki, onlar doğru deyil. Nədir bu məsələ? Niyə axşam canlı yayına çıxmadım? Ona görə ki, açığı dedim bir, canım və gözəlim məmləkəti və bu ölkənin mediasını bir də bir sınaqdan keçirin. Görün kim nə deyəcək? Dostlar nə deyəcək? Bu xəbəri gözləyənlər nə deyəcək? Rövnə Qabdullayevin və Anar Əlizadənin içində böyük bir şey qalıb. Onlar nə deyəcək? Fuad Ələsgərov nə deyəcək? Fuad Ələsgərov tərs şapala qalıb axıb İlham Əliyevdə. Şəmsi Səmədoğlunu içəridə saxlayan, Hüseyin Abdullayev içəridə saxlayan, dustaqların bəlası olan bu adam nə deyəcək? Görün bir, kimin əlində nə var? Gördüm, çox maraqlı da
mənzərələr vardı. Yoxsa nə var? Gecə şəhərdən canlı yayına çıxardım, gələrdim, burada çıxardım. Və səbirlə səhəri gözlədim ki, görək bu adam nə düşünür. Rasim Məmmədov Elçin Quliyevin vəkilliyinə möhtac olub. Elçin Sadıxov. Elçin Sadıxov Azərbaycanın ən görkəmli vəkillərindən biridir. Mən də Rasim Məmmədova qarşı hər zaman sərt olmuşam. Çox xahiş edirəm. Bizim elə bu son iki informasiya vermişik məhkəmə ilə bağlı. Və dünənki informasiyadan sonra hər şey partlayıb əslində. Dünən fərman verən bugün can verir deyə başlamışam. Rasim Məmmədovun haqqında. İndi o linki də yerləşdirəcək rejissorumuz. Siz baxın mənim dünən danışdığım Rasim Məmmədov haqqında həmin o reportaja. Və sonunda demişəm ki, məndə çox mühüm sənədlər var və mən o sənədlərin hamısını açıqlayacağım. Baxın, dünənki videoda mən onu əslində buradan da verə bilərəm, amma ona bir ehtiyac yoxdur. Əziz tamaşaçılar, hadisələr elə gedir ki, gərdişimiz elədir ki, mənə zəng edənlər bilir, bəziləri məndən incəyir, bəziləri eynən bu şər nökərləri, şərin nökərləri kimi bəziləri, məsələn, o günü Qəbələdən bizə 8 dəqiqəlik biri bir reportaj göndərib, 2 gün verə bilməmişik, baxa bilməmişik, adam orada əzgin, əldi, sizə mən pul verməmişəm deyə baxa bilmişsiniz, ne deyəsən ki? Adam gəlir bura, burada işi danışır, sonra zəng edirik, sağ olun, danışdım, işim həll olundu, amma mən onu çıxardım. Adam biri bura davaya gəlib ki, mənim işim həll olunub, videonu çıxardım polislə, axırda demişim, qardaş, yəni etmə eləmə, biz səhsəf eləməmişik ki. Cəmiyyətimizin indiki halında, medianın da durumu elədir ki, bunu hər kəs bilir, yüzlərlə adam gəlir bura, yüzlərlə, bəlkə də minlərlə adam gəlir xuralı. Xural bugün vətəndaş şikayətini dərc eləyən yeganə tribunadır. Mən insanlarla, ümumiyyətlə görüşmürəm. Bura gələndə də, dərdin var qədər, keç o bir otağa, uşaqlar çəkirlər, gedirlər. Uzaq başı gəlib, əvəz mənim, bir sizi görün, bir salam verim və yaxud da ki, nəsə bir dərdini deyib gedirlər. Nəinki tamaşaçı ilə və ümumiyyətlə bu tip adamlarla, ümumiyyətlə görüşmürəm, mən bilirəm axı. Mən bilirəm. Ramiz Mehdiyev hələ iş başındadır. Əli Həsənov hələ iş başındadır. Mən də iş başındayım. Şər öz işini görür, xeyir də çabalıya-çabalıya öz işini görmək istəyir. Elçin Sadıxov, mənə neçə dəfə zəng elədi. Elçin Sadıxov yeri gəlmişkən saat 3-də Xural TV-də olacaq və Eynullanı maliyyələşdirən də var. Kimlərdir, bura yazın. Bu adam kimin adamdır? Haber Globaldadır, yoxsa... Bu, Fuad Ələsgərovun kurasiyasındadır. Yəni, mən Fuad Ələsgərov da bilirəm, Haber Global da bilirəm. Haber Global da biz məhkəməyə vermişik. Çünki, niyə deyirəm, o verilişin güya içində bir xərt gedir ki, nə bilim, məhkəmələrə xaricdə gedib, məhkəmələrə verən filan o dəqiq hissələrim. Biz Haber Global'ı İstanbulda məhkəməyə vermişik. Haber Global bizim informasiyalarımızdan yanlış tərif edərək, bizdən icazə almayaraq, İstifadə etdiyinə görə, mən məhkəmədən heç bir zaman yana deyiləm, amma gərəkirsə, burada bu şərin Eynullasıdır məhkəməyə çəkiləcək. Hər cür məhkəməyə çəkilə bilər. Mən gedib onu o otağında, nə isə, sözümü deyə bilərəm, çayını içə bilərəm. Mən bilirəm Eynulla necə həbslərdən keçir. Eynulla bilir mən necə həbsdən keçmişəm. Müsahibənin yayılmasından 90 saat sonra, Mən lotu qulu üçün özümü öldürərəm deməklə deyək ki, ged öldür də İstanbulda, ged Palmalidə səni gözləyirlər. Ged orada mübariz səni şapartlayacaq, bir neçə dəfə şapartladığı kimi. Bu nə kimdir, bu nə qərəzdir, kimin qərəzini aparırsınız siz, qardaş, kimin? Əziz tamaşaçılar, mən dedim, hər zaman diqqətli tamaşaçı bilir, Eynullanı ifirə çağırmışam, Yerburu Səhudla, dostu olaraq olan. Eynullanı gedişlərini təbrik eləmişəm. Ukraynadan Eynullanın məlumatlarını təqdid eləmişəm. Zabuxa gedişini təqdir eləmişəm. Gedib Fikrət Məmmədovla görüşüb Ədliyyə Nazirliyi təqdir eləmişəm. Səfər Mehdiyevlə görüşüb təqdir eləmişəm.
Deməmişəm Səfər Mehdiyevdən hansı xətti aldın gömrükdə? O gömrükdəki xəttin qiyməti neçədir? Onu deməmişəm. Deməmişəm sən Ədliyyə Naziri Fikrət Məmmədovun oğlunla hansı ortaqlığı qurdun? Nə əldə elə? Deməmişəm. Çünki mənim üçün umurumda olmuyub. Umurumda deyil, ha kişi. Bəziləri yazır ki, Əvəz Zeynallı səhərdən axşama danışır, Əvəz Zeynallı reportajlar eləyir, müsahibələr eləyir. Nə ilə eləyir bunu? Boğazımla, qaqa, boğazımla. Boğazımla eləyirəm. Əvəz Zeynallı boğazımla eləyir. Mən milyon dəfə demişəm axı. Əvəz Zeynallı bir həsirdir, bir də Məmməd Nəsirdir. Bir adam orada operatorluq eləyir, şükür indi iki olub, şükür üç olub. İndi artıq dönüşümlü işləyə bilir uşaqlar. Ona görə də biz daha çox və daha keyfiyyətli videolar veririk. Tirajımız da hər zaman kimi yüksəkdir. Mən də buradan danışıram. Və salam. Tək bir adam, tək bir vətəndaş canlı yayında 2900, 3000 nəfər tamaşaçı var. 3000 tamaşaçının üzünə, gözünə deyirəm. Tək bir insan Xural qəzeti tərəfindən bir manat istənibsə deyin, deməyən namərd, deməyənin vicdanı yox. Mən deyir, Əvəz Zeynallı vurulmuş məmurları müdafiə edir. Vurulmuş məmurları müdafiə etmirəm, əzilənləri müdafiə edirəm. Eldar Həsənovu müdafiə edirəm. Əzilənləri hökumətin inzibati strukturundan istifadə edib əzdiyi adamları müdafiə edirəm. Sənin xəyanət elədiyin zamanında adamları. Qusqanı müdafiə edirəm, Hüseyin Abdullayev. Onun həbsdə olmasının səbəblərindən biri də sənsən. Mən bilirəm sən Qusqa ilə mənə danışıb hansı münasibətlərdə olubsan. Və mən bilirəm sən Qusqadan nələr alıbsan. Yaramaz. İndi gedibsən Qusqanı həbs etdirən adamların qoltuğuna giribsən ki, həbsdə qalsın. Çıxacaq, o da çıxacaq. Eldar Həsənov da çıxacaq. Gəncə məhbusları da çıxacaq. Nardaran məhbusları da çıxacaq. Hacı Talib Bağırzadə də çıxacaq. Deyil İranın agenti Hacı Talib Bağırzadə. Toğuz məhbusları da çıxacaq. Sən kim olursan? Sən ikinci komissarsan, yoxsa komissarın mavinisən? Və əziz tamışı, niyə belə danışıram? Həm də deyirəm ki, siz daha diqqətlə dinləyəsiniz. Siz Eynullanı daha yaxşı tanıyasınız. Və mənim o heç bir məna ehtiva etməyən, heç açıqlama belə verilməsi gərəkməyən bir dəqiqəlik səs yazma, adam 20.000-i alıb, ay filan, ay belə, nə bilim nə, bir yaygara, bir stəkanda fırtına yaratmaqla deyil ki, həbsdə deyiləm, həyatdayam. Mən öləndən sonra da sən danışa bilməzsən mənim haqqımda, Eynullah. Çünki mən öləndən sonra mənim tərəfdarlarımı kimsə saxlamayacaq. Onlar gəlib sənin ağzını başın kimi eləyəcəklər. Şəbə qara saçların vardı həbsxanaya girəndə. İndi bir dənə tük yoxdur. Qorxudan. Qorxanda adamın həbsxanada dişləri və saçları tökülür. Əziz tamaşaçılar.